İlham Əliyev korrupsiya içində batır. Bəli. Şəxsən bu sözü ona görə deyirəm ki, İlham Əliyevin törətdiyi cinayətlər, İlham Əliyevin öldürdüyü insanlar, İlham Əliyevin sifarişi ilə Azərbaycana gətirilən blogerlər və jurnalistlər. İlham Əliyev bilirsiniz ki, müharibə dövrü erməni terrorçularını Azərbaycanda 6 ay saxladıqdan sonra hamısını azad bıraxdı. Amma qanı qanımızdan, canı canımızdan olan Elvin İsayev onu Ukraynada 2019-cu ilin 12 dekabrında oğurlayaraq Bakıya gətizdirildi. Tarixə fikir verin. 2019-cu il 12 dekabr Heydər Əliyevin ölüm günü. Bu nədir? Bu bir mesajdır. Bu bir belə deyək də bloqerlərə güya qorxu yaratmaqdır. Elvin İsayevə işgəncələr verdilər, amansız işgəncələr verdilər və Den Haq məhkəməsi İlham Əliyevə cinayət işi açıb. Bəli, onun xalqdan oğurladığı pullar və Elvin İsayevə törətdiyi vandalizm, vəhşilik İlham Əliyevi bu yaxınlarda sanksiya gözləyir. 19 oktyabrda əgər Elvin İsayev azad olmayacaqsa, Elvin İsayev azadlığına qovuşmayacaqsa, İlham Əliyevə Avropadan sanksiyalar gələcək. Yəni, əziz Azərbaycanlılar, əziz Elvin sevərlər, hamımız Elvin olmalıyıq. Mən Elvinəm haştaq altında 19-u oktyabr Ali Məhkəmənin qarşısında yığışam və mən Elvinəm. Öz gücümüzü hakimiyyətə göstərməliyik ki, bəli, biz Elvinin yanındayıq. Elvin heç bir qanun pozmayıb, Elvin İsayev haqqın sözünü deyib, Elvin İsayev Azərbaycan körpələrinin yaxşı yaşamasını istəyib, Azərbaycan analarının əziyyət çəkməməsini istəyib və Əliyev rejiminin Azərbaycan xalqını talan eləməsinə son qoyulmasını istəyib. Və ona görə də Elvin İsayev büyümləri 8 il şərlənərək azadlıqdan məhrum edilib. İlham Əliyev, ağıllı ol. Ağıllı ol ki, sanksiyalar səni bitirməsin. Ona görə də Elvin İsayevə azadlıq. Frey Elvin İsayev.